Qiraətçi və tanınmış aparıcı Akif bəy dünyasını dəyişib. Milli Az xəbər verir ki, Akif bəy bugün səhər saatlarında həyatla əbədi vidalaşıb. Musiqiçilər arasında özünə məxsus aparıcılığı ilə tanınan Akif bəyin ölüm səbəbi hələ ki dəqiq açıqlanmır. Bəzi mənbələr onun ürək tutmasından öldüyünü bildirir. Biz də kanalımız adından Akif bəyə Allahdan rəhmət diləyir, yaxınlarına dərin hüzünlə başsağlığı veririk.